Şura Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Mümtaz Xəlilzadə təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbərinə səs buraxılışında hər birinizi xoş gördük. Ölkə və dünya gündəmi ilə qarşınızdayıq. Başlayaq anonslardan. Prezident İlham Əliyev Mişdi rayonunda avtomobil yolunun tikintisi məqsədi ilə 15 milyon 800 min manat ayırdı. Suqovuşan və Talış kəndlərinin işğaldan azad olunmasından 3 il ötdü. Azərbaycan Beynəlxalq Radiosuna Qarabağda yayım üçün lisenziya verildi. USAID Gürcüstanda dövlət çevrilişi təşkil edir. Çevrilişlər planının Cənubi Qafqazda geosiyasi vəziyyətə təsiri nə qədər realdır? Rəsmi Tbilisinin ittihamları ASTV xəbərin şərhində. Bakıda viza müddətindən artıq yaşayan 31 əcnəbi saxlanıldı. Onların xaricdə yerləşən turizm şirkəti vasitəsilə 2500 dollar müqabilində aldadılaraq ölkəyə gətirildiyi müəyyən olundu. Türkiyədə geniş miqyaslı antiterror əməliyyatları başladı. Saxlanılanlar var. Təfərrüatlar birbaşa bağlantımızda. Uşaqkən tərk etdiyi doğma şəhərinə yardım üçün döndü. Biz bunu qürur sürürük. Yəni, Xankəndi şəhərində Fövqəladə Hallar Nazirliyinin ilk əməkdaşları olaraq biz ayaq bastıq Xankəndi şəhərinə. Xankəndili yanğın söndürənin vətən təəssüratları ASTV xəbərdə. O, Şuşadakı bayraqların mühafizəçisidir. Mən niyyət eləmişəm ki, inşallah bu bayrağı, sırf bu bayrağı Xankəndinə, öz evimizə qayıdanda bu bayrağı mən orada dalğalandıracağım. Məşhur bayraqları ASTV xəbərdə tanıyacaqsınız. Sinoptiklər xəbərdarlıq eləyir. Leysan yağacaq, şimşək çaxacaq, dolu düşəcək. Prezident İlham Əliyev Mişdi rayonunda avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 9000 nəfər əhalinin yaşadığı 5 yaşayış məntəqəsini birləşdirən Ağsu Kürdəmir, Bəhrəmtəpə, Məmmədli, Ağamallılar, Əliyetməzli, Allah Mədədli, Telişdə avtomobil yolunun tikintisi məqsədi ilə Avtomobil Yolları Dövlət Agentliyinə 15 milyon 800 min manat ayrılıb. 3 oktyabr 2020-ci il. Bu tarix 44 günlük zəfərin şanlı səhifələrindən biridir. Həmin gün Ali Başkomandan xalqa daha bir müjdəli xəbər verdi. Tərtər rayonunun Talış kəndi və Suqovuşan qəsəbəsi uğurlu əməliyyatlarla düşmən tapdağından azad edildi. İndi Suqovuşan və Talış 3 yaşını qeyd edir. Həm də doğma sakinləri ilə birlikdə. Burada çox güclü istehkamlar qurulmuşdu, bir neçə müdafiə xətti təşkil edilmişdi. Bütün strateji yüksəkliklərdə, kəndə gedən yüksəkliklərdə düşmən yerləşmişdi. Və Azərbaycan ordusu böyük qəhrəmanlıq və fədakarlıq göstərərək şiddətli döyüşlər nəticəsində bu hər iki kəndi işğaldan azad etdi. İkinci il 3 oktyabr tarixində Dəmir Yumruq Suqovuşan qəsəbəsində və Talış kəndində düşmənin başını əzdi. Cəbhənin şimal-şərq istiqamətində əks hücum əməliyyatları aparan ordumuz torpaqlarını düşməndən təmizləyərək azadlığa qovuşdurdu. İndi həmin ərazilərdə həyat var. 30 il işğaldan sonra Talış kəndinin sakinləri artıq öz doğma yurtlarına qayıdıblar. 23-cü il mart ayında gəlmişik. Burada çox gözəl şəraitlər yaradıblar. Yaxşıdır yaşayışımız bugünə qədər, başda 6 ay olub. Yaxşıdır yaşayışımız, Allah'a şükür. Hər bir şəraitimiz var. Bizə heyvan veriblər, mən heyvandarçılıqla məşğul olurum. Tam uyğunlaşmışsın, havası gözəl, təbiəti gözəl, çox gözəl yerdir. Hələlik Talış kəndində 20 fərdi bərpa edilərək sakinləri verilib. Kənddə ikinci mərhələdə daha 158 fərdi yaşayış evi tikiləcək. Doğma yurda qayıdanların əksəriyyəti kənd təsərrüfatı və heyvandarlıqla məşğul olurlar. 7 baş heyvanım var,
Heyvana bakırız, heyvandan dolanırız, sütünü kasırmış satırız, kendini eliyirik. Sıraboya, kafelere veririk. Bundan dolanırsa dolanış pistir, yaxşıdır Allah'a şükür. Kənddə 10 qeyri-yaşayış və ictimai yaşayış obyekti də tamamilə yenidən qurulub. İnzibati bina və uşaq bağçası əsaslı təmir edilərək sakinlərin istifadəsinə verilib. Kənddə 78 şagird yerlik məktəb binası fəaliyyət göstərir. Artıq təhsilimi Talış kənd məktəbində davam etdirirəm və hal-hazırda da 7-ci sinifdə təhsil alıram və təhsil həyatımda uğurlar qazanaraq ölkəmizi beynəlxalq arenalarda təmsil etməyə də qarşıma məqsəd qoymuşam. Hansı qaydalara əməl etməliyik? Maşınlar da maşınlar keçir. Azad olmuş bütün ərazilərimizdə tikinti işləri geniş vüsət alıb. Suqovşan qəsəbəsində də əhalinin tez qayıdışı üçün tikinti işlərinə başlanılıb. Görünən bu ərazidə yaşayış kompleksi inşa olunur. Burada 5 çox mərtəbəli binanın tikintisinə başlanılıb. Qəsəbədə 190 mənzilin inşası nəzərdə tutulub. İşğaldan azad edilən kimi ilk növbədə Suqovuşana Tərtər şəhərindən yeni avtomobil yolu çəkildi. Ərazinin mina və partlamamış hərbi susatlardan təmizlənməsi ilə paralel olaraq təmir tikinti işlərinə başlanıldı. Suqovuşan su anbarı və ondan çıxan beton kanalları da təmir edildi. 144 yerlik məktəb binası yenidən bərpa olundu. Hazırda Suqovuşanda quruculuq işləri sürətlə davam etdirilir. Pərviz İmranoğlu, Elgün Şuşalı, Kamil Eldaroğlu, ASTV xəbər. 3 oktyabr 2020-ci il Vətən müharibəsinin 7-ci günü ordumuzun zəfər yürüşü davam edirdi. Gəlin həmin o tarixə birlikdə qayıdaq. Vətən müharibəsi davam edirdi. Hər keçən gün Azərbaycan ordusu düşmənə layiqli cavab verir, canlı qüvvə və döyüş texnikasını darmadağın edirdi. 3 il əvvəl oktyabrın 3-ündə, yəni müharibənin 7-ci günündə Azərbaycan ordusu Madagizdə Azərbaycan bayrağını qaldırdı. Madagiz bizimdir, Qarabağ Azərbaycandır. Prezident Ali Baş Komandan İlham Əliyev özünün rəsmi Twitter səhifəsində bu barədə paylaşım etdi. Elə həmin gün Madagizin tarixi adı bərpa olunaraq Suqovşan adlandırıldı. Müzəffər Azərbaycan ordusunun düşmən tapdağından azad etdiyi kəndlərin, rayonların, şəhərlərin sayı hər keçən gün artırdı. Müharibənin 7-ci günü daha bir neçə yaşayış məskəni azad olundu. Prezident İlham Əliyev Tərtər rayonunun Talış, Cəbrayıl rayonunun Mehdili, Çaxırlı, Aşağı Maralyan, Şəybəy, Bucaq və Füzuli rayonunun Aşağı Əbdürəhmanlı kəndlərinin azad edildiyini açıqladı. Digər tərəfdən Müdafiə Nazirliyi müharibənin ilk həftəsi ərzində düşmənin ümumi itkilərinin sayını əks etdirən məlumat yaydı. 230-adək tank və digər sirehli texnika, 250 artilleriya, yaylı mantəşli raket sistemləri, mina atan, 38 hava hücumundan müdafiə vasitələri, 10 komanda idarə etmə və komanda müşahidə məntəqəsi, 7 silah sursat anbarı, 130-dan çox avtomobil texnikası, S-300 Zenit raket kompleksi məhv edildi. Azərbaycanın Baş Prokurorluğunun məlumatına görə sentyabrın 27-sindən etibarən Ermənistan Silahlı Qüvvələri tərəfindən yaşayış məntəqələrimizin atəşə tutulması nəticəsində 19 mülki şəxs, 3 qadın və 2 az yaşlı həlak olub, 63 dinç sakin müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Ermənistan Silahlı Qüvvələrinin dinç əhaliyə qarşı törətdiyi cinayətlərlə bağlı Baş Prokurorluq tərəfindən 12 cinayət işi başlanıb. Sədaqət Süleyman, ASTV Xəbər. Antiterror tədbirlərində şəhid olan daha 5 hərbçinin adı Müdafiə Nazirliyinin açıqladığı yeni siyahıya əlavə edilib. Hazırda siyahıda həlak olan 191 hərbi qulluqçunun adı var. Səhiyyə Nazirliyinin məlumatına görə lokal antiterror tədbirləri zamanı silahlı qüvvələrimizin 192 hərbi qulluqçusu şəhid olub. Onlardan bir nəfər mülki şəxsdir. Eyni zamanda lokal antiterror tədbirləri nəticəsində 511 hərbi qulluqçumuz və bir mülki şəxs yaralanıb. Uşaqkən tərk etdiyi doğma şəhərinə yardım üçün döndü. Biz bunu qürur suyuduq. Şəhən Xankəndi şəhərində Fövqəladə Hallar Nazirliyinin ilk əməkdaşları olaraq biz ayaq bastıq Xankəndi şəhərinə. Xankəndili yanğın söndürənin vətən təəssüratları ASTV Xəbərdə.
Azərbaycan Beynəlxalq Radiosu Qarabağda yayım üçün lisensiya alıb. Bu barədə Audiovizual Şuranın növbədən kənar iclasında qərar verilib. İclasda Qarabağ İqtisadi Rayonunun ərazisində yaşayan əhalinin informasiya təminatının yaradılması və ümumilki informasiya məkanına reinteqrasiyasının təmin olunması, habelə lisensiyaların alınması üçün ASTV və Baku TV-nin Audiovizual Şura müraciətləri müzakirə olunub. Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinə ümumilki yerüstü radio yayımçısı Baku TV MMC-yə isə PİK yayımı həyata keçirən platforma yayımçısı lisensiyalarının verilməsi haqqında müvafiq qərarlar qəbul edilib. Uşaqkən tərk elədiyi doğma şəhərinə yardım üçün qayıtdı. Özü də yanğın söndürən kimi. Sosial şəbəkələrdə Xankəndidə çəkdirdiyi şəkillə məşhurlaşan və əslən elə Xankəndi şəhərindən olan yanğın söndürən öz təəssüratlarını əməkdaşlarımızla bölüşüb gəlin birlikdə izləyək. 10 ildir də bu xidmətdəyəm. Mən fəxr edirəm ki, Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğınlanma Mühafizəsi. O Xankəndinin Kərgicahan qəsəbəsindəki doğma evini 3 yaşında məcburi köçkün kimi tərk edib. Hazırda Gəncə Dövlət Yanğından Mühafizə İdarəsində çalışır. Deyir, ailəcə doğma yurda dönəcəklərinə həmişə inanıblar. Bir gün doğma Xankəndinə yanğın söndürməyə, onu evindən çıxaranlara yardım etməyə dönəcəyini təsəvvür etmirdi. Lakin 30 il sürən həsrətdən sonra o gün yetişdi. Namiq Lələyev sentyabrın 26-sında Xankəndidə yanacaq doldurma məntəqəsində baş verən dəhşətli yanğının qarşısını almaq üçün səfərbər olan heyətə cəlb edildi. Mən tezliklə Xankəndi şəhərinə, yəni Xankəndi şəhərinə xidmətimi davam etdirmək istəyirəm. Bundan sonraki xidmətimi öz doğma yurdumda, yuvamda, Xankəndi şəhəri Kərkizan qəsəbətində davam etdirim inşallah ki. Namiq Lələyev deyir ki, dədə-baba yurduna ilk gəlişini belə təsəvvür etməsə də peşə fəaliyyətini sevinclə, qürurla yerinə yetirib. Biz bundan qürur duyuruq. Yəni Xankəndi şəhərində Fövqəladə Hallar Nazirliyinin ilk əməkdaşları olaraq biz ayaq basdıq Xankəndi şəhərinə. Xankəndi şəhərində yanğını söndürdük. Xankəndidəki yanacaq doldurma məntəqəsində baş verən partlayışdan sonra yanğının söndürülməsi doğrudan da ağrılı və çətin bir tapşırıq idi. Amma azərbaycanlı yanğın söndürənlər bunu yüksək peşəkarlıqla bacardılar. Çünki Xankəndinə və Qarabağ qələbəsinə başqa nəticə yaraşmazdı. Xaliq Qurbanlı, Aydan Əliyeva, Fuad Quliyev, Əntiqə Fərəcova, ASTV Xəbər. Sentyabrın 19-da Azərbaycanın Qarabağ bölgəsində həyata keçirdiyi lokal antiterror tədbirləri Avropanın bəzi üzdən İraq deputatlarının niyəsə narahat edib. Avropada oturub Azərbaycanın daxili işlərinə burunlarını soxmağa çalışanlara qarşı rəsmi Bakı artıq başqa cür davranış sərgiləyəcək. Bir qrup quyruq bulayan və ya erməni dramına itaət edənlər. Söhbət özünə və sözünə hörmət etməyən bəzi Avropalı deputatlardan gedir. O deputatlar ki, onların mədəniyyətləri mədəni niyyətlərinin üstünə çıxıb. Demokratiyanın beşiyində oturub demoslokratiyanı ayıra bilməyənlərin gözlərini və könüllərini tor basıb. Tor demişkən, erməni toruna düşən və ya həyat dramına görə hörmət edib onun üçün şüvənlik edən bu üssüzlər Azərbaycana qarşı sanksiya tələbi ilə əldən ayaqdan gedirlər. Avropa Parlamentinin deputatları Qarabağda keçirilən lokal antiterror tədbirlərinə görə Azərbaycana qarşı sanksiya tətbiqini tələb edirlər. Parlamentarilər David McAllister, Marina Kalyurand, Andrei Kovacev, Jelena Zovko və bu qəbildən olan başqaları öz anti-Azərbaycan mövqeləri və qatı erməni pərəstlikləri ilə seçilirlər. Hər halda Ali Qurumun sağalmaz xəstəliyinə çevrilən bu deputatlara qarşı mövqedə Azərbaycan mütləq ki, hər deputata qarşı şəxsən öz münasibətini göstərəcək. Ağlı topuğu boyda olanlara isə bir daha xatırladaq. Azərbaycan hər hansısa bir dövlətin deyil, beynəlxalq müstəvidə tanınan suveren ərazisində lokal antiterror tədbirləri keçirib. Nəticədə bölgəyə təhdid olan separatçılar təslim edilərək tərk silah edilib. Keçirilən tədbirlər nəticəsində heç bir mülki şəxsə qarşı zor və silah tətbiq edilməyib. Əksinə, bütün mülki əhaliyə qarşı Azərbaycan öz humanizm əlini uzatdı. Bunu dosta gördü, düşməndə. Nədənsə Avropa Parlamentinin bir qrup beyinsiz deputatının dramın gücündən tor basmış gözləri burunlarının o tərəfini görə bilmədi. Qısası, gözlərini bağlayıb Azərbaycana qarşı sanksiya tələbi ilə hay-küy salanlara qarşı cavabımız isə bir qab yaldır. Nuş olsun. Kamil Eldaroğlu, ASTV Xəbər. Seyid Gürcüstanda dövlət çevrilişi təşkil edir. Çevrilişlər planının Cənubi Qafqazda geosiyasi vəziyyətə təsiri nə qədər realdır? Rəsmi Tbilisinin ittihamları ASTV Xəbərin şərhində.
Dövlət Miqrasiya Xidməti və Dövlət Təhlükəsizliyi Xidməti qanunsuz miqrasiyaya qarşı birgə tədbirlər keçirib. Görülən işlər nəticəsində Bakıda viza müddətindən artıq yaşayan 31 əcnəbi saxlanılıb. Müəyyən olunub ki, bu şəxslər xaricdə yerləşən turizm şirkəti vasitəsilə 2500 dollar müqabilində Azərbaycanda işləmək vədi ilə aldadılaraq ölkə ərazisinə gətirilib. Ümumilikdə 2023-cü ilin sentyabr ayı ərzində Dövlət Miqrasiya Xidməti tərəfindən 873 əcnəbi saxlanılıb. Ermənistan parlamenti Beynəlxalq Cinayət Məhkəməsinin Roma statutunu ratifikasiya edib. Rusiya Xarici İşlər Naziri rəsmi rəvana xəbərdarlıq etmişdi ki, Roma statutunun ratifikasiyası Moskva ilə münasibətlər baxımından ən neqativ nəticələrə gətirib çıxarı bilər. İndi nə baş verəcək? Bax, bu barədə Moskvadan bizlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Zakir Musayev danışacaq bizə. Zakir, axşamınız xeyir olsun. Məsələyə Rusiyanın son reaksiyası necədir, Zakir? Hər vaxtınız xeyir Mümtaz, həm sizi, həm də tamaşaçılarımızı salamlayıram. Öncə qısa olaraq ondan başlamaq yerinə düşər ki, ümumiyyətlə Roma statusu nə deməkdir və niyə Rusiya Ermənistanın Beynəlxalq Cinayət Məhkəməsinin Roma statusunu ratifikasiya etməsinə qarşıydı. Əvvəlcə onu deyim ki, Beynəlxalq Cinayət Məhkəməsinin Roma statusu BMT-nin qəbul etdiyi Beynəlxalq Cinayət Məhkəməsinin qurulması haqqında bir sənəddir. Statusun təsir dairəsi 4 əsas beynəlxalq cinayətlər üzərində formalaşır. Söhbət soyqırım, insanlığa qarşı cinayətlər, müharibə cinayətləri və təcavüz cinayətləridir. Maraqlısı odur ki, 2000-ci ilin sentyabrında Rusiyanın özü də bu əsasnaməni imzalayıb. Lakin ratifikasiya prosesinə başlamadan 2016-cı ildə Prezident Putin Rusiyanın Roma statusunda iştirakdan imtinası ilə bağlı sərəncamı imzalamışdı. Bununla belə ümumilikdə 139 dövlət müqaviləni imzalasa da cəmi 124 dövlət bu müqaviləni təsdiqləyib ki, Ermənistan da bugün bu sənədi ratifikasiya etməklə 125-ci tam hüquqlu iştirakçısı oldu. Və sözsüz ki, Ermənistan Roma statusuna qoşulmaqla bu qurumun çıxardığı qərarları icra etməlidir. Elə bir müddət əvvəl İrəvan bu barədə niyyətini bildirəndə də Rusiya Xarici İşlər Nazirliyi həmən an açıqlama yayaraq Ermənistanın bu qərarının qəbul edilməz olduğunu bildirmişdi. Çünki həm də ona görə ki, Beynəlxalq Cinayət Məhkəməsi mart ayında Rusiya Prezidenti Vladimir Putini Ukraynadakı hadisələrə görə ittiham edərək həbsinə order verib. Və buradan da aydın olur ki, bundan sonra Putin Ermənistana səfər edərsə, Roma statusuna əsasən bu ölkədə həbs olunmalıdır. Bununla belə Ermənistan parlamentinin vitse-spikeri qeyd edir ki, bu ratifikasiya Rusiya ilə münasibətlərə təsir etməyəcək. Bugün isə bu sənədin ratifikasiyasından sonra artıq Kremldən də açıqlama gəldi və açıqlamada deyilir ki, stat. Kreml istəməzdi ki, Vladimir Putin nə vaxt Ermənistana səfərindən imtina etməli olsun. Statın sonu. Kremlin sözcüsü Dmitri Peskov deyib ki, Kreml Ermənistanın Roma statusunu ratifikasiya etməsini iki tərəfli münasibətlər baxımından yanlış addım hesab edir. Çünki Rusiya Ermənistan xalqını qardaş hesab edir. Lakin Moskvanın bu ölkənin rəhbərliyinə sualları var. Belə Mümtaz, bugünlük Rusiya bürosundan bu qədər, söz yenidən sizdədir. Təşəkkür edirik, Zakir. Ətraflı məlumat üçün çox sağ olun, hörmətli tamaşaçılar. Varşavada 2023-cü il təhlükəsizlik forumu işə başlayıb. 2 gün davam edəcək forumda 90 ölkədən 2000-ə yaxın nümayəndə iştirak edir. Və təsadüfi deyil ki, panellərin gündəliyinə Ukraynadakı müharibə və NATO-nun genişlənməsi məsələləri də daxil edilib. Forumda çıxış edən NATO-nun hərbi komitəsinin rəhbəri Admiral Rob Boer NATO-nun 15 ildir Rusiya ilə potensial qarşıdurmaya hazırlaşdığını etiraf edib. O, hərbi alyansın Rusiyaya qarşı müfəssəl hərbi plan hazırladığını da deyib. Ukraine 2008-ci ildən bəri baş verən hadisələr kollektiv müdafiə ilə bağlı yanaşmamızı dəyişdi.
15 ildən çox NATO-nun tərəfdaşı olan Rusiyanın davranışına görə bu adımın atılması zəruri idi. 2008-ci ildə Gürcüstan, 2022-ci ildə Ukrayna müharibəsi. NATO üçün ən böyük dəyişiklik getdikcə daha da aqressivləşən düşmənə qarşı hazır olmaq idi. Ona görə də biz 2019-cu ildə hərbi strategiyamızı dəyişdik. Beləliklə də Vilnüsdə müfəssəl plan tərtib edilməsi ilə bağlı razılıq əldə olundu. Bu 4500 səhifəlik mükəmməl bir plandı. Lakin onun icra olunabilməsi üçün üzv ölkələr daha hazır hərbçilər yetişdirməli, daha müasir silahlar tədarik etməli və təlimlər keçməlidirlər. Yeri gəlmişkən, elə hörmətli tamaşaçılar, bu ay Rusiya-Ukrayna müharibəsinin 20-ci ayı tamam olur. Təmas xəttlərində ağır döyüşlər isə davam edir. Müharibənin növbəti günü haqda Kiyevdən bizlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarı bizə məlumat verəcək. Amal, axşamınız xeyir olsun. Efirdəsiniz və sizi eşidirik. Buyurun, Amal. Salam Mümtaz. Rusiya-Ukrayna müharibəsi bəli artıq 20 aydır fasiləsiz davam edir. Hazırda vəziyyət belədir ki, Rusiya ordusunun cəbhədəki irəliləyişinin qarşısı tamamilə alınıb. İndi Ukrayna silahlı qüvvələrinin rayonların azad edilməsi istiqamətində əks hücum əməliyyatları aparılır ki, bu əməliyyatlar da silahlı qüvvələr qərargahının öncədən planladığı tempdə getmir. Dolayısıyla indi vəziyyət hər iki tərəf üçün olduqca çətindir. Kritik döyüşlər isə iki ölkənin sərhədini təşkil edən Donbas regionunda gedir. Burada əməliyyatlar ciddi insan tələfatı və texniki itkilər bahasına aparılır. Müdafiə Nazirliyinin son sutkaya olan məlumatına görə Rusiyanın daha bir İskəndər K raketi vuruldu. 30-a yaxın İran istehsalı olan dron, o cümlədən artilleriya sistemləri və döyüş maşınları sıradan çıxarılıb, Ukrayna cəbhəsi Donbasdakı mövqeləri qoruyur. Cənub cəbhə xəttində isə Ukrayna quru qoşunlarının və tank diviziyalarının uğurları var. Bunlar lokal tipli uğurlardır. Novomayorsk və Robotino rayonları istiqamətində gedən döyüşlər Ukrayna cəbhəsinin lehinədir. Paytaxtda və digər iri şəhərlərdə isə nisbi sakitlikdir. Kiyevdə hərbi vəziyyət nəzarət altındadır. Rəsmi Kiyevin gündəminin əsasını əlbəttə ki, hərbi əməliyyatların gedişatı paralel olaraq da siyasi, iqtisadi və diplomatik müstəvidə gedən proseslər təşkil edir. Bugün eyni zamanda hökumətin yeni qərarı ilə hərbi qulluqçuların maaşları artırıldı. Yeni qərarda diqqət çəkən əsas məqam artilleristlərin alacaqları maaş oldu. Onlar artıq 100 min hrivn aylıq maaş alacaqlar. 100 min hrivn Amerikan ekvivalentində $2500 deməkdir. Bunlar günün əsas xəbərləridir. Mümtaz, söz yenidən mərkəzdədir. Təşəkkür edirik, Amal, ətraflı məlumat üçün çox sağ olun. Gürcüstan parlamentinin sədri Şalva Papuaşvili ölkə kütləvi informasiya vasitələrinin açıqlamasında ABŞ-nin Beynəlxalq İnkişaf Agentliyinin, yəni USAID ünvanına konkret ittihamlar səsləndirib. O, USAID Amerika xalqının pullarını başqa ölkələrdə ixtişaş və çevrilişlərə xərcləyir söyləməklə ciddi mətləblərə toxunub. Mövzuya dair əməkdaşımız Jalə Mütəllimovanın şərhi var. Buyurun, izləyək. Gürcüstan parlamentinin sədri Şalva Papuaşvili'nin Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinə ünvanlı ittihamlarından bir qədər əvvəl ölkənin təhlükəsizlik xidmətində keçirilən briefingində bildirildi ki, Şərq Qərb İdarəetmə İnstitutunun dəvəti ilə USAID proqramı çərçivəsində Serbiyanın tətbiqi qeyri-zorakı fəaliyyət və strategiyalar mərkəzi qeyri-hökumət təşkilatının nümayəndələri də Gürcüstanda olub. Sözü gedən təlimçilər Serbiya vətəndaşları Siniša Sikman, Yelena Stošić və Slobodan Cinovićdir. Adı gedənlər şübhəli fəaliyyətləri ilə bağlı ötən cümə Gürcüstanın təhlükəsizlik xidmətinə dəvət edilib dindirilsələr də barələrində heç bir ittiham irəli sürülməyib və sentyabrın 30-da ölkəni tərk ediblər. Gürcüstan təhlükəsizlik xidməti iddia edir ki, onların 2003-cü ildə Gürcüstanda baş verən inqilabi hadisələrlə bağlılığı var. Eyni zamanda müxtəlif illərdə Serbiya, Ukrayna və digər ölkələrdə analoji proseslərə də cəlb ediliblər. Yeri gəlmişkən Gürcüstanda baş verən bu qalmaqal USAID ətrafında bir ilk deyil.
Təşkilat Cənubi Qafqazdakı siyasi proseslərə aid olduğu dairələrin sürünən inqilablara təşkilatçısı obrazındadır. Çünki təşkilat Cənubi Qafqaz ölkələrində fəaliyyət göstərən bir qrup vətəndaş cəmiyyəti təşkilatını legal və illegal yollarla maliyyə yardımları, qrantlar ayırmaqla da tanınır. Yeri gəlmişkən USAID 2023-2025-ci illərdə müxtəlif ölkələrdə vətəndaş cəmiyyəti quruculuğuna 10 milyard dollara yaxın vəsait ayırıb. Daha dəqiq ifadə olunarsa, USAID Amerika Birləşmiş Ştatlarının açıq şəkildə digər ölkələrin daxili işlərinə müdaxilə, özünə sərf etməyən siyasi hakimiyyətlərin devrilməsi strategiyasında xüsusi rol oynayır. USAID Amerika Birləşmiş Ştatları Mərkəzi Kəşfiyyat Qurumunun alt qolu kimi yaradılıb. Yeri gəlmişkən, Gürcüstanın indi üzləşdiyi bu problemləri Azərbaycan çoxdan yaşayıb. Onda siyahıda USAID tək deyildi. Siyahıda NED, Friedrich Naumann, Marshall, IRIX kimi donor təşkilatlar da var idi. Ancaq Azərbaycan güclü iradəsi və dəmir yumruğu ilə bu şəbəkələri ifşa etdi. Məsələn, 2014-cü ildə Azərbaycanda dırnaqarası müstəqil medianın inkişafı üçün fantastik həcmdə 2,4 milyard dollar məbləğində grant layihəsi elan edib. Məqsəd ölkədə milli media ilə dövlət münasibətlərində uçurum yaratmaq idi. Elə həmin il Amerika Birləşmiş Ştatları Milli Demokratiya İnstitutunun Bakıdakı nümayəndəliyinin keçmiş rəhbərinin özünün bank hesabından 2 milyon dollara yaxın vəsaiti bəzi QHT-lərə, konkret şəxslərə paylaması faktı da hər kəsin yaxşı yadındadır. Ancaq nə ölkə mediasında, nə də QHT sektorunda şəbəkə özünü yenidən bərpa edə bildi. Bəzi donor dairələrin əlində simvolik qanrarla saxladığı küçə mediası, siyasi bloger fəaliyyətləri də ciddi həmlələr üçün yetərsizdir. Baxmayaraq ki, onlar Azərbaycanın ərazi bütövlüyünün bərpası əməliyyatlarında anti-Azərbaycan mövqeyi sərgilədi və prosesi davam etdirir. Nəticə effektiv deyil. Bütövlükdə Cənubi Qafqazda yaranan yeni geosiyasi durum isə göstərir ki, təkcə Azərbaycanla bağlı deyil, Gürcüstanla bağlı da edilən çevriliş həmlələri effektiv olmayacaq. Şalə Mütəllimova, Nigar Etibar, ASTV Xəbər. Azərbaycanın son günlər regionda yaratdığı yeni reallıq, erməni separatizminin kökünü kəsməsi bəzi qüvvələri, konkret desə elə Fransanı əməlli başlı təşvişə salıb. Çünki baş verənlərdən sonra rəsmi Parisin, necə deyərlər, bölgə ilə bağlı qurduğu planlar, xəyallar suya düşüb. Mövzunu əməkdaşımız Südabə Cahangiri şərh edib. Rəsmi Paris yenidən Cənubi Qafqazda axtarışa çıxıb. Ermənipərəst mövqeyi ilə tanınan Fransanın Xarici İşlər Naziri Catherine Colonna növbəti dəfə Ermənistana səfərə gəlib. Daha dəqiq desək, uzun illərdir müstəmləkə altında saxladığı Afrika ölkələrindən qovulan Fransa prezidenti Macronun komandası son zamanlar İrəvana ayaq açıb. Kolonna X platformasındakı hesabında Ağrı Dağının şəklini paylaşaraq yazıb ki, ilk səfərimdən 5 ay sonra yenidən İrəvana gəldim. Dostluq, dəstək, həmrəylik. Səfər ərəfəsində isə o, Ermənistanla hərbi əməkdaşlığı gücləndirəcəklərini, İrəvana hərbi ataşı təyin olunacağını bildirmişdi. Eyni zamanda Sünik vilayətində ölkəsinin konsulluğunun açılacağını bəyan etmişdi. Göründüyü kimi, Fransa Cənubi Qafqaz məğlubiyyəti ilə barışmaq istəmir. Son zamanlar Fransa rəsmilərinin verdiyi bəyanatlar da göstərir ki, rəsmi Paris bölgədə yaranan yeni reallıqdan narahatdır. Ona görə də açıq-aşkar yeni münaqişə marağındadır. Bunun üçün də Qarabağdakı erməni əsilli Azərbaycan vətəndaşlarından alət kimi istifadə etməyə çalışır. Əvvəla Fransa haqqı hüququ tanıyırsa, birinci növbədə öz vətəndaşının qeydinə qalsın. Macron hakimiyyətə gəldikdən sonra bu ölkədə etirazların, mitinglərin ardı arası kəsilmir. Hakimiyyət polis zorakılığı ilə dinç kütlənin etirazlarını boğur. İkincisi, Fransanın uzun illərdir müstəmləkə altında saxladığı ölkələrin vətəndaşlarının hüquqlarını necə kobudcasına tapdaladığı hər kəsə gün kimi aydındır. Rəsmi Parisin bu ölkələrdə yerli xalqlara qarşı törətdiyi kütləvi qətilləri bəşəriyyət unutmur. Üçüncüsü, Fransa əgər haqqı, hüququ tanıyırsa, niyə 30 il erməni cinayətlərinin qurbanı olan Azərbaycanlıların yaşadığı müsibətlərə, soyqırıma göz yumdu?
yaxud da elə bugünümüzə nəzər salsaq, əsil haqqı, hüquqi pozulan Paşinyan rejiminin uçuruma apardığı erməni xalqıdır. Demək, Ketrin Kolonna və onun dostlarını Qarabağdakı ermənilər deyil, itirdiyi ATƏT mandatı düşündürür. O mandat ki, Azərbaycan onu gedər gəlməzə göndərib. Kolonna unudur ki, indi regiondakı vəziyyət 30 il bundan əvvəlki deyil. Bölgənin söz sahibi dəyişib. Azərbaycan açıq şəkildə bəyan edib ki, Cənubi Qafqaza sülh, əminamanlıq gətirir. Tarixdə heç vaxt heç bir xalqı qarşı etnik ayrı seçkiliyə yol verməyən ölkəmiz, Qarabağda bayrağımız altında yaşayan erməni sakinlər üçün də ölkə qanunları çərçivəsində bərabər imkanlar yaradır. Hətta bir müddət əvvəl Ermənistanın baş naziri Nikol Paşinyan da Qarabağdakı erməni sakinlər üçün hər hansı bir təhlükənin olmadığını bildirmişdi. Əslində, bu həm də Fransa kimi qərəzli, ermənipərəst ölkələrə Azərbaycanın nümayiş etdirdiyi humanizm nümunəsidir. Müstəqil siyasət yürüdən Azərbaycan heç bir dövlətə, o cümlədən Fransaya daxili işlərimizə burnunu soxmağa icazə verməyəcək. Kolonna və onun kimləri bunu nə qədər tez anlasalar, yaxşı olar. Və sonda, əgər doğrudan da Kolonnanı insan hüquqları maraqlandırırsa, onda ona bir köynə yaxın olan Korsikalıların acı taleyini düşünsün. Südabə Cahangirli, Elnur Orucov, ASTV Xəbər. Türkiyə Ankarada törədilən terror aktına cavab tədbirlərini davam etdirir. Təhlükəsizlik qüvvələri bu səhər ölkənin hər yerində qəhrəmanlar adlı geniş miqyaslı antiterror əməliyyatları başladıb. Təfərrüatları Ankaradan efirimizə bağlanan xüsusi müxbirimiz Yalçın Tahiroğlu bizə çatdıracaq. Yalçın, siz də efirimizdə salamlayırıq. Axşamınız xeyir olsun və sözü sizə veririk. Buyurun. Hər vaxtınız xeyir, Mümtaz. Bugün terrorla mübarizə Türkiyənin ərazisinin əhəmiyyətli hissəsini əhatə edib və eyni zamanda onlarla şəhərdə bir neçə struktur tərəfindən paralel şəkildə davam etdirilib. Ölkənin əsas kəşfiyyat orqanı olan Milli İstihbarat Təşkilatının Əmniyyət Baş İdarəsi və Şanlı Urfa Prokurorluğu ilə birlikdə həyata keçirdiyi əməliyyat 18 şəhərdə 90-a yaxın PKK mənsubunun saxlanılması ilə nəticələnib. Söhbət əsasən PKK terror təşkilatının Suriyadakı kəşfiyyat şəbəkəsinin Türkiyədəki strukturlarının üzlərindən gedir. Həmin şəxslər 10 aya yaxın izləniliblər. Daxili İşlər Naziri Əli Yerlikaya bir neçə əməliyyat haqqında məlumat verib. Onlardan biri 16 şəhərdə eyni vaxtda həyata keçirilib və ümumilikdə 67 şəxs PKK ilə əlaqədə şübhəli olan 67 şəxs saxlanılıb. Eyni zamanda Daxili İşlər Naziri Qəhrəmanlar adlı bir əməliyyat haqqında da məlumat verib ki, bu əməliyyat 64 şəhərdə 13.440 polis əməkdaşının cəlb edilməsi ilə həyata keçirilib və bu əməliyyat nəticəsində 1000-ə yaxın şəxs saxlanılıb. Burada söhbət sadəcə terrorla mübarizədən getmir, eyni zamanda qanunsuz silah gəzdirən, silah saxlayan və silah qaçalmaçılığında şübhəli bilinən şəxslərdən gedir. Bu da olduqca vacibdir, çünki son zamanlar Türkiyədə müxtəlif toy, nikah mərasimləri və yaxud məişət zəminində insanlar arasındakı münaqişələrdə odlu silahdan istifadə edilməsi və insanların qətlə yetirilməsi halları çoxalmışdı. Bu baxımdan terrorla mübarizə ilə yanaşı təhlükəsizliyin, asayişin təmin edilməsi də ümumdə vəzifələrdən biri idi ki, təhlükəsizlik orqanları bu işə də ciddi nəzər yetiriblər. Bir məlumat da İstanbuldan daxil oldu. Tanınmış jurnalist Ayşenur Aslan oktyabrın 1-də Ankarada törədilmiş terror aktı ilə bağlı bir televiziya kanallarının birində sərf etdiyi sözlərə görə saxlanılıb. Ona qarşı terrorun təbliğ edilməsi, cinayət və cinayətkarın təriflənməsi ittihamları irəli sürülüb. Terrorla mübarizə və digər qanunsuzluqlarla mübarizə davam edir və biz bu məlumatları da çatdırmağa davam edəcəyik. Söz yenidən sizdədir, Mümtaz. Təşəkkür edirik ətraflı məlumat üçün. Çox sağ olun, hörmətli tamaşaçılar. Bir daha xatırladaq ki, Türkiyədən efirimizə qoşulan xüsusi müxbirimiz Yalçın Tahiroğlu idi. Qarabağ Azərbaycandır. O, Şuşadakı bayraqların mühafizəçisidir. Mən niyyət eləmişəm ki, inşallah bu bayrağı, sırf bu bayrağı Xankəndinə, öz evimizə qaydanda bu bayrağı mən orada dalğalandıracağım. Məşhur bayraqları ASTV Xəbərdə tanıyacaqsınız.
1993-cü il oktyabrın 3-də keçirilən prezident seçkiləri müstəqil Azərbaycan dövləti üçün qurtuluşa aparan yolun ilk pilləsi oldu. Xalq öz seçimini etdi və böyük səs çoxluğu ilə Heydər Əliyevi prezident seçdi. 30 il əvvəl xalqın mütləq əksəriyyətinin səsini qazanaraq dövlət başçısı seçilən Ulu Öndər ölkəni böyük siyasi çəkişmələrdən qoruyub, sabitlik, iqtisadi inkişaf və tərəqqi yoluna çıxardı. Qlobal enerji kommunikasiya layihələrini reallaşdırmaqla vətənə sədaqətlə xidmətin əyani nümunəsini yaratdı. Vətən müharibəsində qazanılan tarixi zəfər də məhz ümummilli lider Heydər Əliyevin siyasi irsinin bugün də yaşamasının və Prezident İlham Əliyevin bu irsi qətiyyətlə davam etdirməsinin Ulu Öndərin qoyduğu siyasi xəttdə vətəndaş inamının məntiqi nəticəsidir. Azərbaycanın Ay səthinin kəşf edilməsi məqsədi daşıyan Artemis 1 proqramında iştirakı arzu olunandı. Çünki gələcəkdə bu sahədə atılacaq addımların miqyasının genişləndirilməsi planlaşdırılır. 50 il sonra Bakıdan kosmik fəza ilə bağlı ötürülən yeni mesajlar nələrdir? 74-cü Beynəlxalq Astronavtika Kongresinin ikinci günündən əməkdaşımız Nuray Mustafa Bax ilə bu barədə danışacaq. Beynəlxalq Astronavtika Kongresinə ev sahibliyi edən Azərbaycanda 136 ölkənin 5300 nümayəndəsi bir araya gəlib. Kosmik sahədə beynəlxalq əməkdaşlıq, təcrübə və bilik mübadiləsi, müxtəlif yeniliklərin nümayişi və gənclərin bu sahəyə marağının artması üçün önəmli platforma olan Kongresin ikinci günündə kosmik fəzanın nəhəng qurumlarından hesab edilən NASA tərəfindən media nümayəndələrinin sualları cavablandırıldı. Bir il əvvəl start verilən ay səthinin kəşf edilməsi məqsədi daşıyan Artemis 1 proqramından bəhs edildi. Bildirildi ki, Azərbaycanın bu proqramda iştirakından məmnun olacaqlar. İnsanlar hər şeyə qadirdir. Koreya missiyası ay səthindən olan möhtəşəm fotoları bizə təqdim edib. Yaponiyanın kəşfiyyat komandası ay səthində kəşfiyyat texnikasını araşdırıb və bir çox nailiyyətlər əldə edib. Öz adımdan bu kimi böyük eranın başlanğıcına gəldiyimiz üçün qürur duyuram. Gələcəkdə bu sahədə atılacaq addımların miqyasının daha da böyüməsini gözləyirik. Konfransın ikinci günündə də Heydər Əliyev mərkəzində və Bakı Kongres Mərkəzi tədbirlərə ev sahibliyi etdi. Sərgi pavilyonunda müxtəlif stendlərdə nümunələr təqdim olundu. 30-dan çox ölkənin 150-yə yaxın nümayəndəsinin iştirak etdiyi sərgi ikinci gündə öz aktivliyindən seçilir. Burada hər bir stendlərdə olduqca insan özünü həqiqətən də kosmik fəzada hiss edir. Kongresdə müzakirə olunan mövzulara sadəcə proqrama nəzər salsaq görərik ki, olduqca həm qlobal, həm regional, həm də lokal kosmik tədqiqat məsələləri müzakirə olunur. Ümumilikdə bəşəriyyətin sözü gedən sahədə mövcud olan problemlərinin müzakirəsi və axtarışları ilə bağlı çoxsaylı dünyanın bu sahədə peşəkar alim və mütəxəssisləri bu mövzuları müzakirə edirlər. 8000 kvadrat metr sahədə yaradılan sərgidə yerli və xarici şirkətlər təmsil olunur. Made in Azərbaycan adından çıxış eləyirik şirkət olaraq və məhsulun özündə xarı bülbülləri görmək mümkündür. Azərbaycanın bütöv xəritəsi, eyni zamanda Zəngəzur dəhlizini görmək mümkündür. Gələn qonaqlar qalxır və ayda simulasiya özünə aydakı kimi hiss eləyirlər. Azərbaycanda olmaqdan və burada iştirak etməkdən çox məmnunuq. Uzun illərdir ki, əməkdaşlığımız var. Burada yeni məhsulumuz da var. Mini sputniklər adlandırılır. Gördüyünüz bu sputnik əsl sputnik deyil, kiçildilmiş model. Biz dünyanın ilk ikili sputnikini hazırlamışıq. Bu sputnik özündə həm elektrooptik kameranı, həm mikroradarı birləşdirəcək. 2 ildən sonra kosmosa buraxılacaq. Braziliya üçün burada olmaq və kosmos sahəsində edə biləcəklərimizi nümayiş etdirmək çox gözəl bir imkandır. Məqsədimiz digər ölkələrlə əməkdaşlıq qurmaq, öz ölkəmizi təqdim etmək və kosmos sahəsində yeni layihələrə imza atmaqdır. Biz ölkəyə dünən gəldik. Burada olmaqdan çox şadıq. Bakıdakı bu Astronavtika Kongresində iştirak etmək, həmçinin digər şirkətlərlə əməkdaşlıq qurmaq bizim üçün prioritet məsələlərdəndir. Azərbaycanın ev sahibliyi etdiyi 74-cü Beynəlxalq Astronavtika Kongresi dünya ictimaiyyətinin də diqqətindədir. Kongres sosial şəbəkədə top tədbirlər siyasına liderliyi edir. Astronavtika Kongresi oktyabrın 6-sına dək davam edəcək. Nuray Mustafa, Qəhrəman Məmmədov, ASTV Xəbər. Və
ilə 74-cü Beynəlxalq Astronavtika Kongresi çərçivəsində Milli Aviasiya Akademiyasının tələbələri ilə astronavtlar arasında görüş keçirilib. Qonaqlar akademiyada yaradılan şəraitlə tanış olduqdan sonra tələbələri maraqlandıran sualları cavablandırıblar. Bakının ev sahibliyi etdiyi 74-cü Beynəlxalq Astronavtika Kongresinin iştirakçıları Milli Aviasiya Akademiyasında oldular. Görüşdə Türkiyədən, Rusiya, Almanya, Birləşmiş Ərəb Əmirliklərindən və Amerika Birləşmiş Ştatlarından 5 astronavt iştirak etdi. Akademiyanın tələbələri hazırladıqları layihələri qonaqlara təqdim etdilər. Milli Aviasiya Akademiyasında onların tələbələrlə görüşü çox böyük bir hadisədir. Düşünürəm ki, bu görüşdən bizim tələbələrimiz çox böyük bir görüş tələbələrimiz üçün çox böyük bir örnək olacaq. Görüşdə kosmos sahəsində tələbələri maraqlandıran suallar cavablandırıldı. Onlar kimi bu yoldan yaklaşık 30 il öncə yürümüş bir qardaşları olaraq aynı hissiyatları taşıyıb, aynı heyecanı yaşayaraq aynı soruların cavablarını merak etdik. Dolayısıyla sordukları her bir soru aslında içlerinde taşıdıkları hayali, geleceğe ilişkin işlerinde büyüttükleri o çocuğun dışa vuruşu. Dolayısıyla sordukları her soru hakikaten son derece heyecan vericiydi. Kongres iştirakçıları kosmosa səyahət və kosmik misiyalarla bağlı təsiratlarını bölüşdülər. Nübar Rızayeva, Neymət Məmmədov, Əntiqə Fərəcova, ASTV Xəbər. Fövqəladə hallarda əhalinin ehtiyaclarının daha səmərəli ödənilməsi məqsədilə yeni qanun layihəsi Milli Məclisə daxil olub. Bugün Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında dövlət ehtiyatları haqqında yeni qanun layihəsi müzakirəyə çıxarılıb. Fövqəladə hallarda əhalinin ərzaq və digər zəruri mallarla təmin edilməsini hədəf seçən yeni qanun layihəsi hazırlanıb. Bu qanun layihəsində dövlət ehtiyatlarının təyinatı, onların saxlanılması və istifadəsi, dövlət ehtiyatlarının yaradılması üçün maliyyə mənbələri kimi bir çox məsələlərə aydınlıq gətirilib. Son zamanlar dünyada baş verən hadisələr dövlət ehtiyatlarını daha da aktual bir mövzuya çevirmişdir. Çünki həm bazarda baş verən hadisələr, həm dövlətdə, həm eyni zamanda dünyada baş verən qlobal hadisələr əhalini qorumaq, ölkədəki iqtisadi sabitliyi təmin etmək və ərzaq balansını bir çox hallarda isə ərzaq təhlükəsizliyini təmin etmək üçün dövlətin əlavə funksiyaları üzərinə götürmək zərurəti yaratmışdır. Buna qədər isə sözü gedən məsələlər ayrı-ayrı qanunlara və normativ hüquqi sənədlərə əsasən tənzimlənib. Yeni qanun strateji, fövqəladə və səfərbərlik ehtiyatlarının formalaşdırılması qaydaları olmaqla 3 konsepsiyanı əhatə edir. Qanun layihəsi yalnız ərzaq məhsullarını deyil, yanacaq və dərman məhsullarına olan tələbi də müəyyənləşdirəcək. Eləcə də dövlət qiymətlərin kəskin artması və azalması risklərini də nəzarətdə saxlayacaq. Bu sahə o qədər də ictimaiyyətə açıq bir sahə deyil. Bir çox ölkələrdə bu məxfiçilik qrifi altındadır. Amma yenə də mümkün qədər biz çalışdıq ki, bu sahəni dərindən araşdıraq və Azərbaycana uyğun bir modeli tətbiqini təklif edək. Biz dövlət ehtiyatları 3 bloka böldük. Birinci strateji ehtiyatlar. İkinci fövqəladə ehtiyatlar, üçüncü səfərbərlik ehtiyatları. Qanun layihəsinin əsas fərqi dövlət özəl sektor əməkdaşlığını da nəzərdə tutmasıdır. Yeni qanunda yerli istehsalçıların məhsullarının tədarük edilməsindən tutmuş, məhsul idxalı iştirakçılarının, iri ticarət şəbəkələrinin də ehtiyatların idarə edilməsinə cəlbi nəzərdə tutulur. Əli Rızayev, Nuran Ələkbərli, Ayşəm Rüstəmova, ASTV Xəbər. Türk Dilli Dövlətlər Təşkilatının əsasının qoyulmasından 13 il ötür. Siyasi müstəvidə öz sözünü deyən bu təşkilat Türk Dilli Xalqların vahid platformada birləşdiyi bir yerdir. Naxçıvanın Türk dünyasının qapısı kimi dəyərləndirilməsi heç də təsadüfi deyil. Bugün Azərbaycan-Türkiyə əlaqələrinin hərtərəfli inkişafında mühüm rol oynayan Naxçıvan həm də Türk dünyasının birlik və həmrəyliyində xüsusi yer tutur. Elə bu baxımdandır ki, 3 oktyabr 2009-cu il tarixində Naxçıvan şəhərində Naxçıvan sazişinin imzalanması ilə Türk Dövlətləri Təşkilatı məhz burada, Naxçıvanda quruldu. Sayın Cumhurbaşkanımız Recep Tayyip Erdoğan dediği gibi dünya 5'ten büyüktür. Bunu gösterebilmemiz için, bunu dünyaya gösterebilmemiz için Türk Birliği'ni inşallah hep birlikte çalışarak,
mücadele ederek hep birlikte sağlamamız lazım. Bunu isteyenler olacaktır, istemeyenler olacaktır. Ama bu haklı mücadelemizdeki nasıl Azerbaycan'ın haklı mücadelesinde yanında olduk. Bütün bu mücadelelerde birlikte olabilirsek, yüreğimiz tek yürek olursak bütün engelleri, bütün zorlukları başarıyla aşacağımıza inanıyorum. Türk Devletleri Təşkilatı üzv ölkələr arasında qardaşlıq və qarşılıqlı güvən əsasında formalaşan siyasi, iqtisadi, ticaret, mədəni və hərbi əməkdaşlıq bütün Türk dünyasının hədəflədiyi uğurlara birlikdə çatmasına, sahib olduqları bütün imkanları Türk birliyini möhkəmləndirilməsi üçün istifadəsinə xidmət edir. 90'lı yıllarda Azerbaycan ve diğer Türk Cumhuriyetlerinin bağımsızlığını kazandıktan sonraki süreçleri hep beraber yaşadık. İnişli çıkışlı sorumlu dönemler oldu ama bugün çok şükür geriye dönüp baktığımızda başta Azerbaycan olmak üzere bütün Türk Cumhuriyetlerin inkişafını, gelişmesini, ekonomik, sosyal, kültürel gelişmesini böyle gururla izliyoruz. Azerbaycan'ı gururla izliyoruz. Azerbaycan'ın başarısı artık bütün Türk dünyasının, Türk devletlerinin moral kaynağı oldu. Dolayısıyla Türk dünyasının dört bir tarafında bu başarılar herkesin moralini yükseltiyor, hepimizin moralini yükseltiyor. 3 Oktyabr 2009-cu ildə Naxçıvan bəyannaməsinin imzalanması ilə Türk dövlətləri arasındakı inteqrasiya proseslərində yeni mərhələyə qədəm qoyuldu. 3 il əvvəl Azərbaycanın 44 günlük vətən müharibəsindəki parlaq zəfəri, ardından Türk dövlətləri təşkilatının yaradılması isə bu birliyi daha da möhkəmləndirdi. Bugün Türk dünyası qarşısında yeni hədəflər var. Zəngəzur dəhlizinin açılması təkcə Naxçıvanla Azərbaycanın qalan hissəsi arasında yox. Eyni zamanda Türkiyə ilə Mərkəzi Asiyanın Türk Cumhuriyyətləri arasındakı gediş-gəlişi daha da asanlaşdıracaq. Ölkə Prezidenti Zanab Əliyevin regionda və bölgədə həyata keçirdiyi mühüm layihələr bir zamanlar bizim Türk ideologlarının qeyd etdiyi dildə, fikirdə birlik şuarı idisa, bugün artıq bu Ölkə Prezidenti Zanab Əliyev tərəfindən yeni reallıqlara çevrilibdir. Cənubi Qafqazda yeni reallıqların yaranması Mərkəzi Asiya ilə əməkdaşlığın formatına da öz təsirini göstərib. Belə ki, Zəngəzur dəhlizinin açılması Türk dövlətləri ilə tranzit əlaqələrin inkişafına şərait yaradacaq. Nəqliyyat sahəsində yeni layihələrin həyata keçirilməsinə imkan verəcək. Orxan Qayıbov, Yalçın Tahiroğlu, İlham Əliyev, ASTV Xəbər. Hörmətli tamaşaçılar, növbəti sujetimiz isə Şuşadandır. Daha dəqiq desə, Şuşanın bayraqları barədədir. Belə ki, indi təqdim edəcəyimiz reportajın qəhrəmanı mədəniyyət paytaxtımızda ucalan bayraqların mühafizəkarıdır. Gəlin onu yaxından tanıyaq. Yerana başda olmaqla bütün şəhidlərimizin şanının şərəfinə Şuşa şəhərini 30 ildən sonra bayrağını sancırıq. Şuşada 30 ilə yaxın bir dövrdən sonra Azərbaycan bayrağının ilk dəfə dalğalandığı o qürurlu an. İndi qədim şəhərin hər addımında ucalır. Uğrunda minlərlə şəhidin al qanı ilə suvarılan vətənin qürur mənbəyi. Qarabağ Azərbaycandır. Harda ki bizim igidlərimiz qələbə zamanı bura bayraqlar sancmışdılar, o bayraqlar yağışlı havada, qarlı günəşli havada sıradan çıxırlar. Və mən onların hamısının harda olmağına baxmayaraq, mən o bayraqları yenilərindən əvəz edirəm. Və bu işimlə də fəxr edirəm, qürur duyuram. Bu, Cabir Həsənovun şəxsi təşəbbüsüdür. Deyir, bayrağa da, torpağa da canın fəda olsun. Xankəndidə doğulub Şuşanın bayraqları. 5 yaşında doğma şəhərindən didərgin düşüb. Şuşaya sığınıb ailəsi. İşğaldan sonra buranı da tərk etməli olublar. Oğuzda böyüyüb, boya çatıb. Onunla birlikdə vətən niskili də böyülüb. Dünya boyda olub. Bu, içdən gələn bir şeydir. Yəni, heylə bir anlar olanda mənim özümə asılı olmayaraq gözlərim də dolur. Qəhər boğur məni. Mən vətənimi çox sevirəm, bayrağımı çox sevirəm. Vətənimlə qürur duyuram, Ali Baş Komandanımla fəxr edirəm ki, işğal altında olan torpaqlarımızı azad elədi. Azad Şuşa 2 ilə yaxındır. Onun gözləri qarşısında gün-gündən simasını dəyişir. Gözəlləşir mədəniyyət beşiyimiz. Bura köçürüləcək sakinlərim üçün yaşayış evləri inşa edirlər. Dövlət strukturlarını qururlar, yollarımız təmir olunur. Kommunal xidmətlər bərpa olunur. Yəni, yaşayış üçün nə lazımdırsa, hər bir şey plan əsasında işi davam edir. Yəni, inşallah ki, Prezidentimiz də dediyi kimi, Şuşamız dünyanın ən gözəl məkanlarından biri olacaq. Dünyanın gözü də Şuşadadır. Bura həm də əvvəlki əminamanlıq qayıdıb. Q
qara pişiyin balasıdır. Neçə balası var? 3-4 balası olmalıdır onun. O birlər də buralardadır. Bugünümüzə şükürlər olsun ki, bura qədər gəldik, çıxdıq. Şuşamıza gəldik, çıxdıq. Az bir vaxtda da xan kəndimizə gedərik. Mən niyyət eləmişəm ki, inşallah bu bayrağı, sırf bu bayrağı xan kəndinə, öz evimizə qaydanda bu bayrağı mən orada dalğalandıracağım. Tarix təkrarlanır. Doğulduğu şəhərin işğalından sonra 2 ilə yaxın bir dövrdə Şuşada məskunlaşmalı olan Cabir yenə Şuşadadır. Amma bu dəfə Xankəndisiz deyil, Xankəndili Gündərə daha yaxındır. Günel Habilqızı, Ruslan Həsənov, Xalid Əliyev, ASTV Xəbər. Əməkdaşlarımıza bu sujet üçün təşəkkür edirik və davam edirik, hörmətli tamaşaçılar. Sabahdan ölkə ərazisində hava dəyişəcək. Sinoptiklər xəbər verir ki, bölgələrimizdə bəzi yerlərdə arabir yağış yağacaq, ayrı-ayrı yerlərdə leysan xarakteri intensiv olacaq, gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 15-18 dərəcə isti, gündüz 21-26 dərəcə isti olacaq. Boeing və Silkway West Airlines şirkətləri arasında imzalanan müqaviləyə əsasən ilk Boeing 777F təyyarəsi Seattle-dan Bakıya uçub. Bu, Azərbaycana çatdırılacaq 7 Boeing təyyarəsindən birincisidir. Boeing 777F təyyarəsi qabaqçıl texniki göstəriciləri yanacaq səmərəliliyi və ekoloji davamlılığı ilə seçilir. This aircraft is basically the newest... Boeing 777F son nəsil müasir yük təyyarəsi hesab olunur. Əsas unikal özəllikləri ondan ibarətdir ki, yanacaq sərfiyyatı baxımından əlverişlidir. Eyni zamanda, hər qət edilən məsafəyə görə karbon tullantılarının azadılması baxımından da əlverişli hesab olunur. Təyyarə yük götürmə qabiliyyəti və uzadılan uçuş məsafəsi ilə Silkway West Airlines müştərilərinə daha geniş, səmərəli və etibarlı yük daşıma həlləri təklif edəcək. Onun artan uçuş məsafəsi Bakını əsas qlobal yük qovşaqları ilə əlaqələndirib yeni imkanlar açacaq. Növbəti ay ərzində daha bir təyyarənin gəlişi gözlənilir. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif, iradlar barədə məlumat verə bilərsə, eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizlə əlaqə yaratmaq mümkündür. Bir qədər sonra Tofiq Abbasovun təqdimatında əsas məsələ tokşor səfrə gedəcək, nəzərdən qaçırmayın. Belə, ASTV xəbərin əsas buraxılışını təqdim etdik, diqqətiniz üçün təşəkkür edirik, təki sağlıq olsun, yenidən görüşəcəyik.